Son zamanlar ölkəmizdə qeyri-neft sektorunun əsas sahələrinə olan aqrar sahədə bir çox müsbət nəticələr əldə edilib. Sözü gedən sahənin müasirləşdirilməsi istiqamətində hazırda da işlər davam etdirilir. Aqrar sektora dövlət tərəfindən qoyulan investisiyalar hər il artır. Yeni yaradılan aqroxidmət sahələri modern texniki vasitələrlə təmin olunur. Lakin bu vasitələrdən istifadə edəcək şəxslərin azlığı narahatçılıq doğuran məqamlardan biridir. Kənd təsərrüfatı sahəsində hər hansı bir ixtisasa yələmək istəyinin olub-olmadığını elə gənc nəsil nümayəndələrindən öyrənməyə çalışdıq. Kənd təsərrüfatı sahəsi üzrə hər hansı bir ixtisasa yələnmək istəyərdin yoxsa yox? Yox, istəmərəm. Səbəb nədir? Ona marağım yoxdur sahəyə, kənd təsərrüfatına. Xeyr, marağım yoxdur. Xeyr. Səbəb? O sahədə külli miqdar pul yoxdur və yəni ailəni dolandırmaq üçün pul yoxdur. Bəlkə də istərdim, amma mən başqa sahəyə hazırlaşıram. Ona görə yox. Hal-hazırda görürsünüz ki, bu sort demək dəmir xəstəliyinə qarşı, umru şey xəstəliyinə qarşı. Azərbaycan Respublikası Kənd Təsərrüfat Nazirliyi Meyvəçilik, Çayçılıq Elmi Tədqiqat İnstitutunda fəaliyyət göstərən aqrar elmlər doktoru Ələddin Sadıqov bildirir ki, son illərdə bu sahədə çalışan gənc kadrlar azalıb. Şimal regionunda əsas fəaliyyət sahəsi kənd təsərrüfatı sektoru olsa da, aqrar sahədə çalışmaq istəyən gənclərin sayı çox azdır. Mən gələndə də 23 yaşım var idi bu aqrar sahəyə. Aqrar sahə düzü biraz çətin sahədir. Ancaq burada işləyən adam, zəhmət çəkən adam, demək olar ki, onun şəraiti də yaxşı olur. Buna əlaqədar olaraq hal-hazırda biz özümüz gəncləri bu aqrar sahəyə cəlb olunmasında əlimizdən gələni əsirgəmirik. Mütəxəssislər bildirir ki, gənclərin bu sahəyə az gəlməsinin müxtəlif səbəbləri var. Burada az maariflənmə, ali məktəbin paytaxtdan kənarda olması və digər səbəblər xüsusi rol oynayır. Gəncə şəhərinin bölgədən uzaq olması birinci faktor budur. Yəqin ki, bu bölgədə Gəncə Aqrar Universitetinin müvafiq fakültələri olsaydı, şübhəsiz ki, burada orta məktəbi qurtaran gənclər həmin fakültələrə qəbul olardı. Bizim laboratoriyamız neçə illərdir fəaliyyət göstərir. Tək Quba şəhər 4 nömrəli məktəbin yuxarı sinif şagirdləri bu laboratoriyadan tanışlığa gəliblər. Mütəxəssis Faiq Şeydayev bildirir ki, gənc nəslin bu sahəyə marağını artırmaq üçün bəzi addımlar atmaq olar. İlkin olaraq, məktəblərdə tədbirlərin təşkil olunması və şagirdlərin aqrar sahədə maarifləndirilməsi işi genişləndirilməlidir. Sovet dönəmində orta məktəb uşaqlarını müxtəlif firmalara, texnika olan qaraşlara aparırdılar ki, orada uşaqlarda bir praktik olaraq bir dünya görüşü artırdı və uşaqlarda maraq yaranırdı ki, mən zootehnik olum, mən baytar həkim olum, mən mühəndis olum. Son illər belə şeylərə fikir verilmir. Bəzi gənclərin aqrar sahədə gəlir yoxdur kimi düşüncələrini müasir dövr üçün yanlış hesab etmək olar. Çünki təcrübəli və savadlı kənd təsərrüfatı mütəxəssislərinə hazırki durumda çox ehtiyac var. Qeyri-neft sektorunun inkişaf etdirilməsi və bu sahədə aqrar sektorun ön sırada olması gələcəkdə kadrlara tələbatın artacağının göstəricisidir.